Bismillahirrahmanirrahim. Assalamu alaikum, hürmetli körülmeler. İstiklal gündelik haberlerini gördüklerini karşılayalımız. Ben Abdullah Yılgın. Programımızda vatanımız Şarkı Türkistan ve dünya gün tertibindeki en muhim haberlerini huzurunla sunumuz. Qınam sıdıqtanlar ekranımızda bolsun. Xitay iki Uyghur əməldarını cəzalığallıqını ilan qıldı. Atılmış Uyghur Abdınım Rayonluq İntizam Təkşiriş Komiteti, Revizya Komiteti, Xitay Kompartiya Mərkizinin atılmış 8 türlük bəlgilimesinin ruhiyi xilap 6 tipik məsəlini ilan qılğan bulub, bunun işçidə Xitayğı can bidalıq bilən işləvatqan iki Uyghur qorcaq əməldar mübarişkən. Tanrı Doktorunun 28 aprel xəbər qılışca, Xitayının Dönvü bayramı yetib geliş aldıda atılmış Uyghur Abdınım Rayonluq İntizam Təkşiriş Komiteti, Revizya Komiteti, Xitay Kompartiya Mərkizinin atılmış 8 türlük bəlgilimesinin ruhiyi xilap 6 tipik məsələ haqqıda uxturuş tarqatqan. Bunun içində qorcaq əməldarlardan Qashqar Vilayətlik Təntərbiyə İdarəsi Partiya Qrupsinin sabıq muavin sekretari, idarə başlıqı Adil Yunus, Xotan Şəhərlik Siyasi Kengəş Partiya Qrupsinin sabıq əzası muavin rəis Turdi Məhməd Qopurma bar ikən. Xəbərdə Adil Yunusun belgilemegi xilap halda soğatlıq buyum, soğatlıq pul eliş məsələsinin 2013 yıldan 2021 yılıca davamlaşqanlıqı belgilemegi xilap halda nurğun başquruş mülazimət obyekti soğat qılğan ali dərəcəlik soğatlıq buyum, pul qatarlıqlarını qəbul qılğanlıqı, yəni intizamğa, qanunğa iğir xilaplıq qılışdak başqa məsələlərmə saqlanğanlıqı bayan qılınğan və onunğa partiyadan qoğulaş xizmətdən haydəş cəzası berilgənliki, onun ləsinin təftiş orqanlarına ötküzüb verildiganlığı qeyd qılınğan. Xəbərdiyənə Xotan şəhərlik siyasi kengəş partiya qrupsinin sabiq əzası muavin rəis Turdi Məhməd Qopurnun 2017 yıldan 2019 yılığaça belgilemegi xilap halda nurğun başquruş mülazimət obyekti soğat qılğan soğatlıq buyum pul qatarlıqlarını qəbul qılğanlığını xüsusi karxana egilərinin avtomobilini haqsız ariyet elib uruq tuqqanlarının işiltişigə bərgənliki şunaqla intizamğa qanunğa iğir xilaplı qilishdek başqa məsələlərmə saqlanğanlıqı bildirilgən. Onunqımı partiyadın qoğulaş xizmətdən həydəş cəzası berilgən bulub, məsələləri təftiş orqanlarına ötküzüb berilgən. Xitay yıqınqı yıllar mabaynidə irqi qırğınçılıq cinayetini uçuq aşkarı halda xalqı icra qılıblı qalmay, Xitay komünist rejimi üçün can pidalıq bilən xizmət qılıbatqan Uyğur əməldarlarını mu zərbi obyekti qılğan. Atılmış 200-lü məkilərini tazılaş, çirikliki qarışdırış digən bahanələr bilən köpligən Uyğur əməldarlarını oxşumağan dərəcədə bastırıb, türmə yaki cəza lagırlarıqı soluğan. Bu cəriyanda maarif, nəşriyat, axbarat sahəsidiki Uyğurlar Xitayının ən iğir zərbi nişanığı aylan. Arqadan başqa sahələrdə Xitayğa can bidalıq bilən işləyətqan qorcaq əməldarlar mı türlük bahanələr bilən közdən yoxutulub, onların orniga Xitay aqqulları orunlaşdırılğan. Amerika Ali əməldarı Tayvanın xalqaralıq təşkilatlarına qatnışını qollaymız dedi. Amerikanın Xitay siyasi ali əməldarı Tayvanın xalqaralıq təşkilatlarına qatnışını qollaydığanlığını, Xitayının BDT Ümumi Kengəşinin 2758 nömrəli qərarını burmulaş qılmışığa birlikdə qarışdırdığanlığını bildirdi. Amerika vazının xəbər qılışça, Amerika Tashqi İşlər Ministerliqinin Xitay və Tayvan işlərinə məsul ali əməldarı Mark Bakter Lambert 29 aprel Washingtondakı bir aql ambarında ötküzülgən fəaliyyətdə Birleşken Devletler Teşkilatı Umumi Kengişi'de 1971 yılı makullanğan 2758 numarlı karardaki bir Xitay ortak siyasetini itiraf kılmaydıqanlıqını oturgu koygan. O yana Amerika'nın Tayvan'nın ilgilik hukukunu itiraf kılmaqanlıqı, atılmış bir Xitay prinsipini itiraf kılganlıqını əksə türmeydiqanlıqını, şundaqtımı Amerika'nın növettiki siyasetinin Tayvan müstakıllıqını kollumaydıqanlıqını təkidligen. Mark Lambert 29 aprel Washington'a jaylaşqan Aql Ambari Germaniya Marshall Fondida Xitayının Birleşken Devletler Teşkilatı Umumi Kengişinin 2758 numarlı kararını burmulaş kılmışını aşkarlaş temisindeki muhakeme yığında söz kılgan. O, Amerika'nın Tayvan'ın ilgilik hukukunu itiraf kılmağanlıqı, atılmış bir Xitay prinsipini itiraf kılgallıqını bildirmeydiğallıqını təkidligen. Bildirilişçe, Xitay rejimi BDT Umumi Kengişinin 2758 numarlı kararını Xitayının atılmış bir Xitay prinsipini kollığallıq ikerlikini oturgu koyup gelgen ve onu Tayvan'nın ilgilik hukukunu kaydırveliş, Tayvan'nın xalqara təşkilatlarına qatnışçının aldını eliş qatarlıq hareketlerine bahane kılışkı urungan. Mark Lambert, Xitayının Tayvan meselesindeki karışını rad kılıp, Amerika'nın tötxil göz karışını tövendikidek şerhiligen.
birinci 2758 numarlıq Amerikanın Tayvanın igilik hukukunu itiraf kılmağanlıqı bir Xitay prinsipini itiraf kılğanlıqını əks etdirməyidi. Bu atalğıda körüstiligini Xitayının Tayvan məsələsindəki meydanıdır. İkinci 2758 numarlıq qarar hər qaysı dövlətlərinin Tayvan bilan bolğan münasibəti toğrusidəki igilik hukuku bilan münasibəti yox. Üçüncü Tayvanın axırqı siyasi orni məsələsində 2758 numarlıq qarar Birləşmiş Dövlətlər Təşkilatı sistemisinin o'rnini təşkil qılmaydı. 4-ci 2758 numarlıq qarar Tayvanın Birləşmiş Dövlətlər Təşkilatı sistemisi və başqa köp tərəflik əhmiyyətlik mənbərlərə qatnışını çəkləməydi. Mark Lambert sözünün axırında atılmış bir Xitay prinsipinin faqat Xitay rejiminin Tayvanı tutqan meydanı ekanligini, Xitay 2758 numarlıq qararını atay bir Xitay prinsipi bilan aralaşdırıb Tayvanı Xitayın bir qismi deb dəva qılğanlığını Xitayın məqsədi Tayvanın rəsmi və qeyri-rəsmi bolmağan şirikləri və şirikçilik münasibətigə buzğunçuluq qilish ekanligini təkidləgan. Kongo Cumhuriyetindeki ahaliler Xitayğa narazılıq bildirdi. Kongo Cumhuriyetindeki ahaliler Xitay məbləğ salğan kanının rayonunun ekologiyelik mühiti və normal turmışıqı buzğunçılıq qılğanlıqıqı narazılıq bildirdi. BBC'nin 30 aprel xəbər qilishçe Kongo'daki Xitay iqdarçılıqıqı çüşüp qalğan kobalit kani ətraptiki ahalilerinin normal turmışıqı təsir yetküzgən. Kobalit rodisi bolsa yeşil ixtisadının mühim xam əşyalarının biri ikən. BBC muhbirleri Xitay məbləğ salğan kobalit kani ətrapıdaki yerli kişilerini ziyaret qılğan bolup, ahalilar Xitayının rayonda kan içiş arqılıq xalqının normal turmışığı buzğunçılıq qılğanlıqıdan qatıq narazı ikənlikini bildirgən. Ahalilerinin eytişçe bu uçuqkanda həptede 2-3 qetim taş partıltıldıgan bolup, yerlik xalqının turmışını qalay məqallaşdırıb etgən. Partlaş başılınıştın burun yukarı avazda güdük anlandıgan bolup, köpçelik çoxum qılıvatqan işini dərhal toxtışı və panahlandıgan cayda pişi kerak ikən. Ahalilar muhbirgı baştin keçirvatqan ikinişlik reallıqını aşkarlıgan. Birleşken Devletler Teşkilatının sallıq məlumatıda görüstülüşçe, 2050 yılı barğanda yerşarını bulğaydıgan maddalarını koyup birişinin ölgü çüşürüşünü işqa aşırış üçün kobalit qatarlıq mühim mineral maddalarını işiltiş əhvali 2040 yılı barğanda çoxum 6 hessi eşi kerek ikən. Nuzgum cemiyetinin bir hayat Türkiye parlamentini ziyaret kıldı. 30 aprel Şarkı Türkistan Nuzugum Aile ve Kültür Cemiyeti'nin reisi Münevver Üz Uyghur Hanım başçılığındaki bir hayat Türkiye parlamentini ziyaret kıldı. Hayat Nuzugum Cemiyeti'nin kurguçu hayat azaları ve cemiyet yetiştirip kilovatkan 20 Uyghur Özmür'den teşkillengen bulup Adalet ve Terakiyat Partisi Ali Meslehet Komitesi'nin kurguçu azası Reşide Yüksel Hanım'ın hemrahlığı da Türkiye Parlamenti Adalet ve Terakiyat Partiye Taşkı İşler Parlament azası Zafer Siri Kaya Efendi'ni işhanesi ziyaret kıldı. Kaya Efendi ömekini kızgın kütüvalgan bulup Özmürlerinin talep fikirlerini estaidil anladı ve onlarga sovga takdim kılış bilen birge parlament binasının barlıq bölümlerini ziyaret kıldırdı. Parlament binasının ziyareti ahırlaşkan deyken Reşide Yüksel Hanım'ın hemrahlığı da Prezidentlik Sarayı'daki barlıq işxana, içki kabinet bölümleri, devlet işçi ve sırtıdaki rehberlerinin kütüveli salları, Devlet Müdafiye Ministerliğinin barlıq texnikilik eserleri körgezme merkezi qatarlıq uğrularını ziyaret kıldırdı. Ahırda mihmanlarga Prezidentlik Sarayı reis tarafından sovga takdim kılındı. Hayat meşhur millet kütüphanesini ziyaret kılgandan kin Şarkı Türkistan Teşkilatlar Birliği'nin Ankara Merkezi Kültür Öyünü ziyaret kılgan bulup, Nuzgum Cemiyeti'nin Ankara'da turuşluk azaları hayatını kızgın kütüvaldi. Hürmetli körümelerimiz, şuna kılıp bugünkü haberlerimiz müşahede ahırlaştı. İnşallah etki programımızı görüşkice aman boğazlar. Selamun Aleyküm ve Rahmetullah.